Bu il Şamaxı futbol üçün uğurlu olub. Şamaxı Uşaq Futbol Məktəbinin komandası 2015-ci ildə ard-arda uğurlu çıxışları ilə fərqlənib. Komanda Respublika Ümum Təhsil və İlk Peşə İxtisas Təhsili Müəssisələri şagirdlərinin 8-ci Spartakiadasının final yarışında 1-ci yeri tutub. Finalda Mingəçevir futbol komandası ilə görüşmüşdük və 5-0 hesab ilə Şamaxı komandası qələbə qazanmış və Respublika yeniyetmələr arasında Respublika çempionunun adı qazanmışdır. Şamaxı Uşaq Futbol Məktəbində 4 yaş qrupu üzrə komandalar fəaliyyət göstərir. 3 illik fəaliyyət ərzində futbol məktəbi xeyli uğurlar əldə edib. Hazırda komanda Şamaxı Olimpiya Mərkəzində qarşıdan gələn yarışa hazırlaşır. Ulu Öndərin doğum gününə həsr olunmuş Respublika turniri keçiriləcək və indi uşaqlar ciddi, görürsünüz, ciddi o yarışlara hazırlaşır. 28 may Respublika günü olacaq, o da böyük bir Respublika turniridir.